Ve bizim güzel sənətkarımız Mehriban Zəki də buradadır. Elə bu mövzunun davamı olan bir nəğmə oxuyacaq. Vaqif müəllim, mənim sizə bir sözüm var. Bakıya duman gəlib. Heç kəsə demə. Deyəsən yaman gəlib, hə? Deyəsən yaman gəlib. Heç kəsə demə. Çınar yanır bu axşam. Yanıb sönüb bu axşam. Heç kəsə demə. Bu dumana qapıdan çıxan kimi azmışam. Yenə şeir yazmışam. Heç kəsə demə. Daş evlər arasında neynəyər duman mənə, hə? Gülüm, diriyəm yenə. Heç kəsə demə. Daş evlər arasında neynəyər duman mənə. Gülüm, diriyəm yenə. Heç kəsə demə. Heç kəsə deməm. Heç kəsə. Heç kəsə, heç kəsə. Heç kəsə, heç kəsə. Heç kəsə deməm. Heç kəsə deməm. Vaqif müəllim, mənim sizə bir sözüm var. Vaqif müəllim, mən sizi çox sevirəm. Amma nə olar, nə olar. Heç kəsə, heç kəsə. Heç kəsə, heç kəsə. Heç kəsə demə. Heç kəsə demə. Heç kəsə demə. Vaqif müəllim, gözəl xanımlardan səni sevirəm sözünü eşitmək üçün hələ bundan sonra çox illər yaşamaq və çoxlu yazmaq lazımdır. Hara getdin?